Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nəcül bəlağa. Allahın dostları cemaat dünyanın zahirinə baxanda onun batininə baxanlar. Cemaat onun bu günü ilə məşgul olanda onun sonu ilə məşgul olanlardır. Beləliklə onlar dünyanın onları öldürməsindən qorxduqları şeyi öldürərlər. Onun onları tərk edəcəyini bildikləri şeyi tərk edərlər. Dünyadan başqalarının çox bəhrələnmələrinin az olmasını və dünyanı əldə etmələrinin itirmək olduğunu görərlər. Onlar cəmaatın barışlığı şeylə düşmən, cəmaatın düşmən olduğu şeylə isə barışıqdadılar. Kitab onların vasitəsi ilə tanındı və onlar da həmin kitabla tanındılar. Kitab onların vasitəsi ilə öz yerində qaldı və onlar həmin kitabla qaldılar öz ümid və arzularından üstün ümid qorxularından üstün qorxu görmürlər ləzzət və şadlıqların kəsilməsini və günahların qalmasını yada salın ola bilməz ki allah bəndənin üzünə şükür qapısını açsın amma artım qapısını onun üzünə bağlasın dua və istəmək qapısını açsın amma rəva olmaq qapısını üzünə bağlasın tövbə qapısını açsın, amma bağışlamaq qapısını onun üzünə bağlasın. İnsanların cömərliyə ən layiqlisi cömərlərin onda kök attığı kəsdir. Ədalət işləri öz yerinə qoyur. Səxavət isə onları öz yerindən çıxardır. Ədalət hamını saxlayır. Səxavət isə ancaq bəxşiş edilmiş şəxsə xeyir verir. Buna görə də ədalət daha şərəfli və daha üstündür. İnsanlar bilmədikləri şeyin düşmənidirlər. Davam etdirilən az iş, yorğunluq gətirən çox işdən daha yaxşıdır. Birində təcüblü bir sifət və xislət olsa, onun bənzərlərini gözləyin. Dinin hökmlərini bilmədən alıver edən kəs rivayəyə batar. Kim kiçik müsibət və kədərləri böyük saysa, Allah onu onların daha böyüyünə düçar edər. Növündən aslı olmayaraq zarafat etmiş hər bir şəxs mütləq ağlının bir hissəsini müəyyən şəkildə itirəcəkdir. Adəm övladının fəxr etmək və öyünməklə nə işi ki, əvvəli nütfə, axiri isə iylənmiş leşdir. Nə özünə ruzi verir, nə də öz ölümünü dəf edir. Zənginlik və yoxsulluq Vəziyyət məlum olandan və əməllər Allaha göstəriləndən sonradır. Sizin canlarınızın qiyməti və dəyəri ancaq cənnətdir. Buna görə də onları həmin qiymətdən başqa heç nəyə satmayın. İki yeyən doymaz. Elm axtaraş hərəc üzündə olan və dünya istəyən imanın nişanı budur ki, Sənə ziyan vuracaq yerdə, doğru danışmağı sənə xeyir gətirəcək yerdə yalan danışmaqdan üstün tutasan. Və danışığın bəliyindən artıq olmasın. Həmçinin başqası barəsində danışmaqda Allahdan qorxasan. Səbir və tələsməmək bir qarından olan ikizlərdir, dilər ki, onları immat və möhkəm iradə doğur. Qeybət etmək və arxasınca danışmaq aciz şəxsin cəhdidir. İnsanlar üçün elə bir tikanlı zaman gələcək ki, onda varlı əllərində olanlarla möhkəm sancacaq. Halbuki bu işə əmr olunmub. Bir-birinizə yaxşılıq etməyi unutmayın. Həmin zamanda pis əməl sahibləri qalxaraq öünər, yaxşama sahibləri isə xar və zəlil olanlar əcizlər və, və biçaralarla alver edəllər. Halbuki Allahın peyğəmbəri acizlərə yemək satmağı qadağan edib.